Ukraynada SOCAR-a qarşı başlanmış boykot kampaniyası Azərbaycan üçün narahat edici olmalıdır. Bu çox önəmlidir. Söhbət təkcə ondan getmir ki, bunun Azərbaycan üçün iqtisadi baxımdan hansı itkilər olacaq. Açıq deyək ki, onsuz da SOCAR-ın qazancından Azərbaycan xalqına nə? SOCAR nə qədər qazansa da onu yiyənlər yeyir. SOCAR Azərbaycana heç düz əməlli vergi də vermir. Deməli, bir sıra hallarda, bəzi illərdə SOCAR-ın verməli olduğu vergidən də dövlət onu azad edib. Əlavə ona kreditlər verilib, onun kreditlərinə dövlət zəmanətləri verilib. Baxın, bu boyda nəhəng şirkət hər yerdə pul qazanır, amma dövlətin qarşısında hətta vergi borclarını da axıra qədər yerinə yetirmir. Amma hər halda bu pullar kiməsə də gedir də, pul qazanılır axı. 60-a yaxın Ukraynada SOCAR-ın yanacaq doldurma məntəqəsi var. Hamınız bilirsiniz ki, yanacaq satmaq pullu işdir. Həmin o yanacaq doldurma məntəqələrindən böyük pullar qazanılır və faktiki SOCAR-ın ən çox yanacaq doldurma məntəqələri xaricdə olan ölkələrdən biridir Ukrayna. Böyük də ölkədir, 60-a qədər də yanacaq doldurma məntəqəsindən deməli xeyli pullar qazanılır. Bu baxımdan əlbəttə təsiri var bu işin, amma imic baxımından çox önəmlidir ki, Azərbaycana qarşı birinci dəfədir ki, Ukraynada bir boykot kampaniyası gedir. Yəni indiyə qədər Azərbaycan, belə deyək, Ukrayna və Rusiya arasında balanslı bir siyasət aparmağa çalışırdı. Daha çox Rusiya ilə bir yerdə olub, amma Ukraynada humanitar yardımlar etməklə kompensasiya edib, hər iki dövlətlə münasibətləri yaxşı saxlamağa çalışır. Daha doğrusu, Rusiya ilə müttəfiq olmağı təmin edirdi. Ukrayna ilə qırılmamağı təmin edirdi və Zelenski ilə də görüşürdü İlham Əliyev və müəyyən bir xoş münasibət qorunub saxlanmışdı. Və açıqı biz də bunu doğru sayırdıq ki, Ukraynadan heç olmasa qırılmasınlar. Yəni ona siyasi səriştələr çatsın ki, Azərbaycana aparıb avtoritar Rusiyanın, işğalçı Rusiyanın yedəyinə bağlasalar da, amma Ukraynanın heç olmasa ərazi bütövlüyü ilə bağlı bir tərəddüd eləməsinlər, Ukrayna ilə münasibətləri qırmasınlar. Amma görünür, indi Gazpromla SOCAR-ın əməkdaşlığı Ukrayna üçün çox ağrı vericidir. Bunun da səbəbi var. Deməli, Ukrayna bu ilə qədər özü də öz ərazisindən tranzit keçirdir Rusiya qazını Avropaya. İndi orada az ölkə qalıb Rusiya qazını alan. Əksəriyyət imtina edib. Amma bir sıra ölkələr var ki, o ölkələr Slovakiyadır, Avstriyadır, Çexiyadır. Bu ölkələr hələ də Ukrayna vasitəsilə keçmiş müqavilələrin əsasında, hansı ki müqavilənin vaxtı 2024-cü ilin dekabrında qutaracaq, o müqavilələrlə hələ də Ukraynadan keçən borulardan qaz alırdılar. Və Gazprom həmin ölkələrə bu qazı satmaqla ilə qiymətdən asılı olaraq 5-6 milyard avro pul qazanırdı. İndi Ukrayna özü də tranzitdən pul qazanırdı. Amma Ukrayna Rusiyaya o 5-6 milyard avro qazancdan məhrum eləməkdən ötürü özü də hazırlaşır ki, o tranzit gəlirlərindən imtina eləsin. Və nəticədə Qazproma bir ilə 5-6 milyard avroluq zərər vursun. Rusiyaya vursun bu zərəri və Rusiyanın müharibəni maliyyələşdirmək imkanları az olsun. Ona görə də indi belə bir məqamda ki, bunlar hətta öz büdcələrinə zərər vurmaq bahasına Rusiyanı o milyardlardan məhrum eləmək istəyirdilər. Və belə bir məqamda SOCAR-ın ortaya çıxıb Qazpromla strateji tərəfdaşlıq eləməsi, az əvvəl danışdıq, Rusiya qazını almağa hazır olması Ukraynalıları belə deyək də biraz əsəblərini pozub. Onların bütün planları pozulmuş olur. Əlbəttə ki, Azərbaycan hakimiyyəti deyəcək ki, mən öz marağımı fikirləşirəm. Amma axı Azərbaycan hakimiyyətinin öz marağı dediyi şey Ukraynanın maraqlarına böyük bir zərər vurmuş olur. Rusiya faktiki çətin vəziyyətdən çıxır SOCAR-ın köməkliyi ilə. Ona görə də indi mən hesab edirəm ki, bu dəfə orada emosiyalar bir xeyli qızışacaq. Azərbaycan hakimiyyəti aktiv tədbirlər görməlidir ki, Ukrayna ilə indiyə qədər qorunub saxlanmış münasibətlər korlanmasın. Çünki Ukrayna ilə münasibətlər açıq, əlbəttə Ukrayna özü çox önəmli dövlətdir. İkinci Qarabağ savaşında da biz onun bir mənalı şəkildə mənəvi siyasi dəstəyini hiss eləmişik və hal-hazırda da Ukrayna həm də bizim müstəqilliyimiz üçün faktiki döyüşür. Amma Ukraynanın önəmi təkcə özündə də deyil. Ukrayna bugün o birləşmiş demokratik dünyanın təmsilçisidir. O birləşmiş demokratik dünyanın hal-hazırda obrazı desək o ərköyün övladıdır. Ona görə də onun mövqeyi bütün dünyaya təsir edir.
İndi kim Ukraynaya pislik eləyirsə, o birləşmiş koalisiyadakı dövlətlərin hamısı onu özünə pislik kimi sayır. Kim ona kömək eləyirsə, bütün o koalisiyadakı dövlətlər o yaxşılığı da özlərinə edilmiş kimi sayır. Ona görə də Ukrayna ilə münasibətlərə çox ciddi önəm vermək lazımdır və mən ümumiyyətlə hesab edirəm ki, Sokar'la Gazprom'un əldə elədiyi bu tərəfdaşlıq, demək, Rusiya qazının alınması, dolayısıyla Rusiyanın qaz satmağına kömək edilməsi Azərbaycan üçün təhlükəlidir və bu işdən imtina eləmək lazımdır. İndi bir niyyət protokolu imzalanıb, amma Azərbaycanın hələ imkanı var ki, bundan imtina eləsin. Çünki bunun başqa təzadları da ola bilər. Hansı təzadları ola bilər? Mən bu proqrama qədər artıq rast gəlmişəm bəzi Avropalı ekspertlərin mövqelərinə. Onlar iddia eləyirlər ki, Avropa Birliyi Azərbaycanın, Sokarın simasında Rusiyadan qaz almasını Rusiyaya qarşı sanksiyaların pozulması kimi qiymətləndirmək lazımdır. Və o halda Azərbaycana qarşı, Sokara qarşı sanksiyalar ola bilər. Çünki o Birləşmiş Avropanın sanksiya rejimini pozur və Rusiyanı bu vəziyyətdən çıxarmağa kömək edir. Əgər bu cür qiymətləndirmələr olsa, Azərbaycan üçün həmin o alınacaq qaz, oradan əldə olunacaq o pullar çox bahalıya başa gələ bilər. Ona görə də Azərbaycan hakimiyyəti risk eləməməlidir, Azərbaycanı əlavə sanksiyalara düçar etməməlidir. Ümumiyyətlə, Avropa Birliyi ilə o strateji yanacaq tərəfdaşı statusunu qoruyub saxlamalıdır. Baxın, Avropa Parlamenti belə von der Leyen'in, Avropa Komissiyasının başçısının İlham Əliyevlə yanacaqla bağlı, qaz təchizatı ilə bağlı strateji tərəfdaşlıq sazişi bəyannaməsi imzalamasını pislədi. Yəni Avropada onsuz da çox böyük təsirli qüvvələr var ki, hətta Avropanın ehtiyacı olsa belə Azərbaycan qazına, Azərbaycan hakimiyyəti ilə uzun müddətli qaz anlaşması imzalamasını istəmir. Və indi biz biraz əvvəl bunu barədə danışmışdıq. Elə bu səbəbdən də Azərbaycanın istədiyi o yeni dərin qatlardan qazın istehsalı üçün lazım olan sərmayələr tapılmır. Həmin o boru xəttinin genişləndirilməsi üçün sərmayələr tapılmır. Çünki Avropa Birliyi hələ indidən Azərbaycandan uzun müddətli qaz almaq sazişindən imtina edir. Üstəlik də, əgər Avropa Birliyində belə bir qənaət yaransa ki, Azərbaycan heç də etibarlı tərəfdaş deyil, nə mənada? Axı, Azərbaycana Avropa Birliyi Rusiyaya alternativ mənbə kimi baxır. Rusiyanın yanaşı mənbəyi, yandaş mənbəsi kimi baxmır. Daha Rusiya qazını satacaq bir ölkə kimi baxmır. Əksinə, Rusiya qazına alternativ mənbə kimi baxır Azərbaycana. İndi əgər Azərbaycanın bu hərəkətləri, hakimiyyətin daha doğrusu da, indi Azərbaycan yazıq neynəsin, Azərbaycanı öz-özünü təmsil eləmir ki, bir qrup adamdır, istədiklərini eləyir Azərbaycanın adından. Və əgər həmin bax bu təhlükəli saziş reallaşarsa və Avropa Birliyində həmin o ekspertlərin təklif elədiyi yanaşma tətbiq olunarsa, bu Azərbaycan üçün ağır fəsadlar gətirib çıxara bilər. Azərbaycan öz yanacağının 80-85%-ni qərbə satır. Azərbaycan iqtisadiyyatı başdan ayağa yanacaq ixracından asılıdır. Neft, qaz satışından, neft məhsullarının satışından asılıdır. 90%-in üzərindədir. Və onun da 80-85%-i qərbədir. Satış kimə satacaq ki, başqa? Ona görə də indi həmin o kollektiv qərblə, həmin o belə deyək, demokratik dünya ilə Azərbaycanın arasında etimadsızlığın güclənməsi və Azərbaycan hakimiyyətinin Rusiyaya revanslarının Rusiyaya yardım kimi qiymətləndirilməsi Azərbaycan iqtisadiyyatı üçün də, siyasəti üçün də çox ciddi fəsadlar gətirib çıxarda bilər. Ona görə də belə söz var ki, tamahkar quş dimdiyindən təliyə düşər, tora düşər. İndi Azərbaycan hakimiyyəti də Rusiyaya, Rusiyadan qaz alacağım, öz qazımı daha bahalıya Avropaya satacağım, oradan biraz qabağa düşərik, qazanarıq, həm də Rusiyanın könlü yerində olar, müttəfiqlərimizə də kömək edərik kimi düşüncələrlə Azərbaycanı əlavə problemlərə düçar eləyə bilər. Bəli, bu riskli siyasətdir. Bu siyasət Azərbaycan üçün ciddi, neqativə çevrilə bilər.